Herkese salam aleyküm dostlar. Necə sağlığınız, əhvalınız? Bugün sizlərlə yeni bir video ilə qarşınızdayım. Bugün sizlərlə öz hesabımda bansız və qısaca hilə deməyim, o pulsuz paltar necə alınır? Yəni oyuna ilk gələn paltarlar necə alınır? Baxın, bot kombini seçmişəm. Karakterə verilən bir dənə paltara bax, pro paltarları. Paltarlar necə əldə eləmişim sizə göstərəcəm. Yəni burada ifadələrə baxın bir dənə. Yəni burada da ekranda ifadələr görünür. Dostlar, video başlamazdan əvvəl abunə olun, like atın ki, video tutsun. Yəni hər kəsin qabağına çıxsın. Bu heç bir ban almır. Yəni gəlib yorumlarda boş-boşuna yazmayın ki, ban verir, belə eləyir, ya qura bilmədim. Mən sizlərə qurulumu göstərəcəm və sonra nə edilməli olduğunu hər bir şeyi göstərəcəm. Mən ekranda nə edirəmsə hər birini edim. Yəni bu indi silahı ilə fırlayıram olmalı. Bunları eləm, qurulmayır. Axıra kimi baxmağınız önəmlidir. Dostlar, burada sizə bir dənə də silah deseni göstərir. Yəni hələlik bunları eləmişəm. Yəni hiləni təzələ keçirmişəm. Bir dəqiqə, burada qaqa baxın da bu silah hələ oyuna gəlməyib. Old silahdır. Gəlib, keçmiş. Oyun çıxanda zaten gəlibdir. 2019'da. Bu da Evo'dur. Yəni Evo'nu necə əldə edirsə sizə göstərəcəm. Bildirim zilinə də açmağınız önəmlidir. WhatsApp qrupumuzda olacaqdır link. WhatsApp qrupumuzdan da əldə edə bilərsiniz sözükün linkini. İndi isə dostlar, bu kombinimi seçdim. Bu kombinə baxın, bir dənə ifadəyə baxın da logo ilə. Karakter seçirik məsələn. Bu karakteri bu paltarı gedəcəkdir bir dəqiqə. Bu karakteri paltarı getirir. Yəni bu karakteri seçəndə paltarı verəcəkdir. Başqa karakteri seçəndə başqa. İndi sizlərlə qurulumu göstərirəm. Quruluma baxın bir dənə. Qurulma, yəni öyrənmədən qabaq abunə olun, like atın yeni dediyim kimi. Buraya yazırsınız ki Skin Tools Pro. Burada Max yükləmişsiniz. Max istifadə etsə Max yükləyin. Amma sadətsə sadən yükləyin. Baxın. Buna basırıq, bir dəfə yüklüyürük. Yüklədikdən sonra bir dəfə bastıq, yüklənir. Sizlər də yəni video axıra kimi baxın ki, daha açıq izahlı olsun. Sonra gəl boş-boş yazmayın yorumlarda və belə. Yəni boş-boş yazanlara deyirəm. Dostlarım, burada bir dəqiqə bura yüklənsin. Yükləndi. Yüklendikten sonra sizə nə lazım olacaq? Daxil olursunuz Google-a. Suzuki APK yazırsınız. Yəni buradan yükləməyin. WhatsApp olmayanlar buradan yükləsin. Əgər WhatsApp-ı olan varsa, heç kimin nömrəsi WhatsApp qrupunda görünmür. Heç kimin kanalda qısaca ya da yorum edə bilmərsiniz. Mesaj yaza bilmirsiniz. Linki ora qoyacağım. Yəni qoymasam da siz buradan görün. Keçək indi isə buradan bastıq, aşağı gedirik. Məsələn, mən eləmişəm deyə, yəni burada bütün paltarlar var, mən istifadə eləməyəcəm. Suzuki'nin də sizlərdə axırda deyəcəm, Suzuki'nin nə etmək lazımdır. İlk öncə Suzuki'nin qurulumu lazım. Yəni birincisi bunu göstərir. Buradan iPlay basırıq, ifadə istəyən varsa bura basın. Bastıq bura. Məsələn, bu ifadəni çəkəndə bu ifadə çəkilir. Bu usta ifadəsi çəkiləndə, kahraman ifadəsi çəkiləndə o birisi ifadə çəkiləcəkdir. Onu deyim sizə. Silah desenləri B-Function daxil olanda bura gələcəkdir. Bu silahı seçəndə, məsələn, bu silahı verəcəksiniz. İndi isə keçin oyunumuzda silahlar gəlibdimi? Dostlar, ekranda gördüyünüz kimi silahlar dedikdə, yəni silahı açıq aydın dedikdə ifadə gəlib. Buyurun, bu da ifadəmiz. Bu dosta görünür mü heç bu ifadə? Yoxsa görünmür, onu bilmirəm. Amma video çıxarmaq üçün daha yaxşı əlverişli ifadələri əldə edə bilərsiniz.
Bundan artıq daha nə istəyirsiniz? Bir də ki, elmas turnuvalarımız olacaq. Elmas turnuvasına vaxt olacaq deyə izləmə saatı 4000 izləmə saatini keçdikdə YouTube bizə pul verəcəkdir. YouTube'dan qazandığımız pullarla, yəni elmas turnuvalara keçəcək. Dostlarım, Suzuki'nin də qurulumu YouTube'dan baxmalısınız. Yazırsınız ki, Suzuki'nin qurulumu necə qurulur? Asan qurulub. YouTube'da, yəni mən burada göstərmədim. Suzuki'nin qurulumu çox asandır. Siz yəni başqa kanallardan baxıb onu öyrənə bilərsiniz. Deyim, yəni nə yazmalısınız? Suzuki VPN qurulumu. Türkçədə ola bilər, başqa dildə də. Yəni telefon gəlişdirici seçənəkləri. Ama proqramı yükləmək gərəklidir. Orada nə edilirsə onu da öyrənin. Suzuki'nin qurulumunu. Silahlar da yəni yenə də göstərim sizlərə. İnanmayanlar üçün buradadır. Baxın. Dostlarım, kısaca videomuz bu qədərdir. Sizlərdən xahişim odur ki, abunə olub like atın. Abunə olub like atdıqda bizim videolar kəşfiyyata çıxır və beləliklə hər kəsin qabağına çıxır. Sağ olun, özünüzə yaxşı baxın. Gələn videolarda görüşənədək.